kilodan 85 kiloya qədər xanımlar üçün belə bir gözəl mayka modelimiz gəlib. Stretch atlasdır. Sizin gözlədiyiniz o atlas dartılmayan maykalardan deyil. Stretch atlasdır. Həm də belə çox rahat bir cana yaxın bir materialı var xanımlar. Üstümüzdə atlasa oxşayacaq, amma əslində atlas deyil. Stretch atlas materialındadır, dartınandır. Rəngləri qaradır. Yasəmən rəngidir, bir də krem rəngi var. Videonun sona qədər izləyin. Sizə bütün məlumatları verəcəm. Dartınan atlasdır. Nəzərinizə çatdırım. Baxın, bu formada dartınan atlasdır. Çiyin hissədən bağlarını idarə edə bilirsiniz. Daraldıb boşalda bilərsiniz. Öz seçiminizdən asılıdır. Hələ yaxa hissəsinin gözəlliyinə baxın. Siz bunu ilin 3 fəsli, daha doğrusu 4 fəsli rahat geyinəsiniz. Yazda, payızda, qışda pencək altı, jaket altı geyinə biləcəksiniz. Yerdə də tək formada çox rahat geyinə biləcəksiniz. Hal-hazırda endirimdədir. Endirimlərdən yararlanmağa tələsin. Yendirəm, rəngləri qaradır, kremdir, bir də yasəmən rəngi var. Həm yüksək keyfiyyətlidir, həm də çox rahatdır. Siz bundan bir ədəd götürsəniz, həm rahatçılığını, həm keyfiyyətini görəndən sonra təkrar-təkrar başqa rənglərindən də sifariş edəcəksiniz. Sifariş etmək istəyən xanımlar bu videonun altındakı WhatsApp nömrəmizə yazıb sifariş edə bilərsiniz. Metrolara da, ünvanı da, rayonlara da çatdırılmamız var. Mağaza yoxdur, yalnız onlayn satışdır. Hansı məhsulu istəyirsinizsə, ya şəklini, ya videosunu çəkirsiniz. Bu videonun altındakı WhatsApp nömrəmizə atıb sifariş edə bilərsiniz. İlkin görünüş soyuq materiala bənzəsə də soyuq deyil. İstər-istəməz bir cana yaxın çox rahat bir materialı var xanımlar. Özünüz də alanda geyinəndə görəcəksiniz və rahatçılığını görüb başqa rənglərindən də sifariş edəcəksiniz. Yaxa hissəsi bu formadadır. Çox rahatdır. Bax, bu formada mən də pencək altı, daha doğrusu jaket altı geymişəm. Siz bunu pencək altı da geyinə bilərsiniz. Sadə şəklində də geyinə bilərsiniz. Hal-hazırda endirimdədir. Elə bu videonu sola sürüşdürsəz, başqa pencək altı, jaket altı maykalarımızı da görəcəksiniz. Elə o modeli də bu modellə bir yerdə sifariş edə bilərsiniz. Bütün məlumatları verdim, endirimi dedim və bunun kimi digər pencək altı, jaket altı maykalarımızı da görmək üçün videonu sola sürüşdürün.